İcra hakimiyyəti əməkdaşlarının ənənəvi iclası bugün fərqli formatda keçdi. Belə ki, ötən həftə təyin olunan icra başçısı bu iclası öz əməkdaşları ilə tanışlığa həsr etdi. Xidmət rəhbərləri və kənd müvəkkilləri hazırda sahələrində olan vəziyyətlə icra başçısını tanış edərək onların qarşısında duran problemlərdən də danışdılar. Yeni icra başçısı kadr dəyişikliklərindən də söz açdı. İclasımız tanışlıqdan ibarət oldu. Mən əməkdaşların problemlərini onların tərəfindən həyata keçən işləri dinlədim. Ətraflı söhbət etdik. İşimizi bir-birimizi dinləyərək, fikirlərimizi bölüşərək davam etdirəcəyik. Əsas diqqəti qarşıya qoyulan prioritetlərə ayıracağıq. Bura aqrar rayondur və kənd təsərrüfatının inkişafı üçün əlimizdən gələni edəcəyik. Qar dəyişikliklərinə gəldikdə isə biz əsasən peşəkarlığa diqqət yetirəcəyik. Qarşılıqlı əməkdaşlıqla hər şey aydınlaşacaq və kadr dəyişikliyi mütləq nəzərə alınacaq. Kənd təsərrüfatı kartlarının vətəndaşlara qeyri-bərabər paylanması haqda da İclas iştirakçıları söhbət etdilər. Məlum oldu ki, Marneo'da 8 min vətəndaşa kart verilməyib. İcra başçısı qeyd etdi ki, bu məsələ onun üçün də təəssüf doğrucu faktdır. Bu mövzu çox ağırlıdır. Bir halda ki, kənd təsərrüfatı hakimiyyətin prioritet məsələsi kimi qarşısında durur. Gərək bu məsələ ilə adi əməkdaşdan yüksək vəzifəliyə kimi hər kəs maraqlanaydı. Əgər bu voucher kartlarını almayan şəxslər varsa, bu çox təəssüf doğrucu haldır. Kənd Təsərrüfatı Nazirliyinin Marneuli nümayəndələri isə rayonda bu sahədə olan yeniliklərdən və mərkəzin planlarından danışdılar. Biz işə başlayandan Marneuli'də qırmızıya boyadılan pomidorlar məsələsinə toxunduq. Hazırda mövzu elə həddə çatıb ki, rəsmi olaraq pomidorun boyadılmasına qadağa qoyulub. Əvvəl zəhərli pomidorlar Marneuli'dən alınaraq paytaxtı və bölgələri təmin edirdi. Ekoloji təmiz ərzaq əldə etmək üçün çalışırıq. 83 kənd bizə bu işdə yardımcı olacaq. Fermerlərin adını çəkmək istəmirəm. Onlar balqabağı 17 dəfə dərmanlayıblar. Təsəvvür edirsiniz 17 dəfə, amma balqabağ yeyiləsi hal almayıb. Rəhət açılacaq, məhsulumuz oraya çıxarılacaq. Amma laboratoriyadan keçməmiş məhsulu aparmayacaqlar. Yenə də zərər çəkən biz özümüz olacaq. Ərzaq mühafizəsi xidmətinin nümayəndəsi kəndlərdə və şəhərin özündə olan infeksiyal xəstəliklərdən danışdı. Həmçinin qeyd etdi ki, sentyabrın 25-dən quduza qarşı mübarizə həftəliyi planlaşdırılır. Növbəti peyvəndləmə məsələsi payız üçün nəzərdə tutulub. Yəni, heyvanlar dağdan arana köçəndən sonra sentyabrın 25-dən Ərzaq Mühafizəsi Agentliyi quduz həftəliyi planlaşdırır. Marneuliyə 1000 dozalıq vaksin gətiriləcək. Qapı-qapı gəzməsək də yəqin mərkəzi yer seçiləcək və əhali heyvanını oraya gətirəcək. Bu işi salaxana sahibsiz itlər üzərində keçirə bilməyəcək. Çünki fiziki olaraq onları tuta bilmərik. Sahibli it, pişik və s. heyvanları pulsuz quduzluğa qarşı peyvəndləyəcəyik. Artıq qalan vaksini isə qonşu kəndlərdə istifadə edəcəyik. Gürcüstan hakimiyyəti hakimiyyətin səlahiyyətləri haqda Gürcüstan qanunvericiliyində dəyişikliklər layihəsini təsdiqlədi. Qanunvericilik ədliyyə evi tərəfindən hazırlanıb. Artıq konstitusiyaya daxil edilmiş dəyişikliklərdən irəli gələrək bununla birgə 2013-cü il oktyabr ayında seçkilər nəticəsində qalib olan namizədin prezident kimi and içmə anından sonra qüvvəyə minəcək. Konstitusiyanın yeni nəşrinə əsasən prezidentin səlahiyyətləri köhnə konstitusiya ilə eynidir. Digər qanunlarla nəzərə alınmır. Konstitusiyada yazılmamış, hazırda yalnız qanunla götürülmüş səlahiyyətlər hakimiyyətə həvalə olunur. Hakimiyyətin rəhbəri kimi baş nazir təyin olunur ki, o prezidentlə razılıqsız səlahiyyətlərə mənsubdur. Baş nazir hakimiyyət əməkdaşını işə qəbul edə, yaxud azad edə bilər. Buna nazir müavinləri də daxildir. Qeyd olunan qanun layihəsi müqayisə üçün Gürcüstan parlamentinə təqdim olunacaq.